Ermənistanın keçmiş prezidenti, Erməni Milli Konqresi Partiyasının seçki siyahısına başçılıq edən Levont Petrosyan, Rusiya sülh maramlı qüvvələrinin Qarabağı 5 il sonra tərk etməyəcəyini deyir. O, Yerevanda keçirdiyi mətbuat konferansında bildirib ki, əgər Rusiya hərbiçiləri Qarabağı tərk etsə, orada bir erməni də qalmaz. Onun fikrincə nəyə görəsə, insanların 95%-i əmindir ki, 5 il sonra Rusiya sülh maramlıları Qarabağı tərk edəcək. Amma bu belə deyil. Keçmiş prezident 10 noyabr üç tərəfli razılaşmasının bəndini xatırladıb. Bildirib ki, həmin bənddə sülh məramlıların yerləşdirilməsinin vaxtının uzadılması imkanı boş yeri əks olunmayıb. Onlar ona görə gəlməyiblər ki, sonra əllərini yuyub çıxıb getsinlər. Müqavilədə hər şey yazılıb deyə Ter Petrosyan bildirib.